Multikultural milli mənəvi dəyərlər və gənclik mövzusunda daha bir tədbir isə Qafqaz Universitetində keçirilib. Qafqaz Universitetinin rektoru Əhməd Sanıç bildirdi ki, 2016-cı ilin multikulturalizm ili elan olunması bir daha Azərbaycanın tolerant bir ölkə olduğunu sübut edir. O, həmçinin vurguladı ki, multikulturalizm eyni bir ölkədə yaşayan müxtəlif xalqların nümayəndələrinin mədəni hüquqlarını tanıyan humanist dünya görüşü və ona uyğun olan siyasətdir və Azərbaycan bu siyasəti layiqli şəkildə həyata keçirir. Daha sonra çıxış edənlər multikulturalizmin müxtəlif millətlərə məxsus insanların mədəni müxtəliflərinin qorunması, inkişafı və asayi xalqların dövlətlərin milli mədəniyyətinə inteqrasiyasına yönəldilən vacib bir sahə olduğunu bildirdilər. Daha sonra Gənclər və İdman, Təhsil, eləcə də Mədəniyyət və Turizm Nazirlikləri tərəfindən bir qrup ictimai fəal gənclərə diplomlar verildi. Tədbir tələbələrin hazırladığı Novruz bayramı şənliyi ilə davam etdi. Eldənə Sucadınoğlu, Rauf Nəbiyev, Samik Aslanov, Carçı.